Hacıqabul rayonunun Atbula kəndi ərazisində ölümlə nəticələnən yol nəqliyyət hadisəsi baş verib. Hadisə gecə saatlarında Bakı-Qəzax maqstralının 70-ci kilometrliyində Hacıqabul rayonunun Atbula kəndi ərazisində qeydə alınıb. Bərdə rayon sakininin 1982-ci il təvəllüdlü Adgəzəlov Visal Nizami oğlunun idarə etdiyi Mercedes markalı 99 CB 789 dövlət nömrəli avtomobil Qoranboy rayon sakininin 1973-cü il təvəllüdlü Cəfərov Müşfik isə qolunun idarə etdiyi Qoşqulu Kamaz markalı 22 BP 729 dövlət nömrəli avtomobil bilər arxadan çarpıb. Nəticədə Mercedesin sürücüsü hadisə yerində ölüb. Faktla bağlı Bakı Dövlət Yol Polisi İdarəsinin əməkdaşları tərəfindən araşdırma aparılır.